Qaraqoyunlu elatının şair oğlu Kamal Qaraqoyunluya yazmış olduğum şiir. Sabir diyarında pərişan gördüm, kefi də yox idi düzü şairin. Biraz söhbət etdik, mən onda bildim, Şirvanda yaşayır özü şairin. Geniş söhbət açdı eldən, obadan, Şuloy Mühəmməddən, Pürüz Babadan, Səhladardan, Rafaildən, Qaradan, Qəhərdən yaşardı gözü şairin. Gölçətdəki xoş günlərdən danışdı, dərdi qəmi unutmağa çalışdı. Duyğulandı, qəlbi yandı, alışdı, əsəbdən əsirdi dizi şairin. İnamı çox göl kəndinə dönməyə, viran olmuş ata yurdun görməyə, hey tələsir müjdə xəbər verməyə, dağlarda qalıbdı izi şairin. Yetər artıq, axan sular durulsun, yağı düşmən yuvamızdan qovulsun, kənddə yenə toy büsatlar qurulsun. Bu oldun arzusu sözü şairin, bu oldun arzusu sözü şairin. Şahmurad Qaraqoyunlu.